Və repetitorlardan aslı qalan şagirdlər hazırlığa getmədən yüksək bal toplamaq mümkündürmü? Bəzi valideynlər var ki, övladları məktəbə qədəm qoyandan hazırlığa göndərirlər. Ancaq bəzi şagirdlər repetitor yanına getmədən əldə etdikləri nailiyyətlər onu deməyə əsas verir ki, heç hazırlığa getmədən də yüksək nəticə əldə etmək mümkündür. Mən repetitor yanına getmirəm, yəni dərslərdə də eyni potensial olaraq eyni şeylər keçilir və burada da oxuyaraq bütün şagirdlər instituta qəbul ola bilər, hətta yüksək balla da qəbul olmaq mümkündür. Günün 24 saatının demək olar ki, 20 saatını hazırlığa ayırırlar. Şagird üçün 6 saat dərs müddəti və hər müəllimin də öz tapşırığı, eləcə də hər gündə 3 müəllimin yanında hazırlığa getmək. Bu azmış kimi, hələ istirahət saatlarında da dərs tapşırığı ilə məşğul olmaq. Bəs sual olunur, repetitor yanına getmədən universitetə hazırlaşmaq və yaxud da bilik əldə etmək mümkün deyilmi? Repetitor yanına getməyə də bilərdim, burada da həmin dərslər keçirdim. Universitetə hazırlaşıram, buna görə də repetitor yanına gedirəm, həm də ki, əvvəlki fənləri təkrarlamaq üçün. 9-cu sinifdə şagirdlər bitirərkən onlarda peşə seçiminə, təbliğatına daha çox üstünlük verilsin və yaxşı oxuyan şagirdlər təmayüllü siniflərdə oxusunlar və ikinci onların əlavə bir müəllim yanına getməyinə ehtiyac olmayacaq. Ekspertlər düşünürlər ki, rayonlar üzrə liseylərin sayını çoxaltmaqla 9 ili təhsil müddətindən sonra şagirdlərin seçəcəyi ixtisaslar üzrə təmayülləşmiş siniflərdə təhsillərini davam etdirməlidirlər. Yalnız bu yolla evlərdən, hazırlıq kurslarından repetitor yanına gedən şagirdləri elə təhsil aldıqları məktəblərə yönləndirmək olar. O liseydə həm deyək ki, riyaziyyat, fizika təmayülü var, həm kimya, biologiya təmayülü var tibbə gedənlər üçün, həm də humanitar təmayülü var. Bütün məktəblərdən seçilir, imtahan verir və məktəb direktorunun, müəllimlərin həm də təqdimatından gəlir orada ayrıca liseydə olurlar, oxuyurlardı. Yəni öz məktəbindən artıq çıxırlar bunlar. Rəşad Vəkiloğlu, Röyan Muğanlı, Space.